çox tanıyanlar var idi. Deyə bilərik ki, dünənki hadisə, ailə faciəsi Respublikamızın bir çox yerlərində ürək ağrısı ilə qarşılandı. Amma həyat bəzən çox qəddar olur, həyatda bəzən çox ağır hadisələr olur. İnsanlar da bu hadisələrə həmişə hazır olmalıdırlar. Və bu mənada biz hamımız, mənimlə gələn bütün əzizlərimiz, mərhumların ailə üzvlərinə dərin üzrlə başsağlığı veririk. Və kəndinizə başsağlığı veririk. Sizə Allahdan səbir diləyirik. Və o kəslər ki, əlləzin İza caya əshabətun musibətun qalu. O kəslərə ki, bir bəla üz verəndə deyərlər, İnna lillah və inna ilahi raciun. Və biz hamımız Allah'tan gəldik və orada qayıdacağıq. Allah rəhmət eləsin bir daha. Biz qəlbən, ruhən sizin yanınızdayıq. Bu kədəri bölüşürük. Allah'tan rəhmət diləyirik, qalanlara can sağlığı. Sizə də sağ olun. Öz dəyərli məsləhətləri və sözü ilə bizləri faydalandıran Araz Əhmədovun Cənab Başçının əmbatətində salavat edirlər. O cümlədən məclisdə iştirak edən bütün kollektivin və özlərinə məxsus bu sahədə Araz müəllimin ətrafında cəmləşib belə bir tədbirdə iştirak edən cəmi o işçilərin də, rəhbər vəzifəlilərin də, burada olanların hamısını özümüzün də əmbatətində salavat edirlər. Çox sağ olun Araz müəllim.